Vəliyevlə Rauf Arifoğlunun arasında qalmağındadır problem. Gəl aydınlaşdıraq o məsələni. Vaxtın var mı aydınlaşdıraq? Əlbəttə vaxtım var. Ədavət Vəliyev dünənə qədər hansı vəzifədə işləyirdi? Mədəniyyət Nazirliyində mavin idi. Yaxşı teatr tamaşaları qururdu. İndi də həmin tamaşaları ölkə siyasətində. Sən onu tanıyırsan da. Niyə? Çünki sən yazarsan, sizin sahədir, sizin sahəyə rəhbəriyidir. Qılıçman Ədavət Vəliyev siyasi partiyalarla iş üzrə və qanunverici orqanın əlaqələr şöbəsinin rəhbəri gəlməyə nə qədər Ədavət Vəliyevlə heç bir ünsiyyətim olmamışdı. Bir, partiyanın, bax, bir partiyanın partiyalarla iş üzrə dövlət qurumunun rəhbərinlə görüşməyindən təbii nə ola bilər? Kimlə görüşməliyəm? Bazarda kimlə görüşüm? Krakati saxlayanlarla görüşüm? Yəni, bax, əzim, başqa bir sual. Və bir partiya sədrinin, qoy qutarım sual. Bir partiya sədrinin media ilə ünsiyyətdə olması, media rəhbərinlə ünsiyyətdə olmasından təbii nə ola bilər? Yəni, bilirsiniz, bu biraz anormallıqdır ki, bax, əzizim, mən anormallıqdır ki, mən məsəl üçün, mənim bilirsən, kimlə görüşəndə sən təəccüblənməlisən, belə götürəndə. Məsəl üçün, deyək də, Amerika səfirliyinin texniki məsələlər üzrə ateşəsindən, nə bilim, İran səfirliyinin mədəniyyət sahəsi üzrə ateşəsindən. Amma siz məni, qardaş, adını qoyub siyasi partiyalara iş üzrə dövlət qoyub, kimlə görüşmüyüm, niyə görüşmüyüm?